Deməli, hal-hazırda intim ağartma 3-cü prosedurumuzu icra edirik. Effekt hiss eləmişsinizmi? Bəli. 2 prosedurumuz olub hələ ki, amma effektimiz, yəni intim zona ağartmasını pasientimiz artıq görür, bilir və bu gün də 3-cü yerik idi. Bundan sonra daha da çox ağaracaqdır. Və bu prosedur göründüyü kimi ən çox mənə yazırsınız, ağrılıdır mı doktor? Qəlbi sürətdə. Ağrı var mı? Yox, onda az. Gözmək olar. Pasiyonimiz gözmək olar, gözəlik qurban qədər edir. Yəni, gözülməyəcək bir vəziyyət deyil. Təbii. Və bu proseduru biz yalnız bizim mərkəzdə olan ən son model feminin truazərdən icra edirik. Amma, əziz xanımlar, siz yaddan çıxartmayın ki, aparat alına bilər, amma onu işlədən mütəxəssisə siz dəyər verin ki, kim işlədir, bu sahədə nə dərəcədə təcrübəsi var. İndi mən burada nə demək istəyirəm? Biz burada demək istəyirik ki, biz bu aparatı, bu cihazı gətirməzdən və pasientlərimizə tətbiq etməzdən öncə uzun illər Avropada, İtaliyada, Fransada uzun illər təcrübəsi olan və bu üsulların ekspert olan insanlardan gedib öyrənmişik və bugün bunu tətbiq edirik. Amma nə yazıqlar olsun ki, bəzən görürük ki, heç o yolu keçmədən, özünə əziyyət vermədən bir ki, sertifikat alıb bu işlərə baş qoşmaq istəyən insanlar olur. Ona görə də bugün bizim yanımıza bir pasiyent gəlmişdi, tamamilə intim zonası yanıqların içində idi. Yanıq, ləkə, yəni qaş düzəltdiyi yerdə vurub gözü tökür, səhvisə daha çox qaralma. Niyə görə? Çünki proseduru düzgün dozada, düzgün texnika ilə aparmıyorlar. Bu çox vacib məsələdir. Həmişə bizim bir sözümüz var, Ferrari-ni almaq olar, amma onu sürmək ondan da vacibdir. Yəni, bir cihazı almaq olar, amma onu düzgün işlədə bilmirsinizsə, pasiyentin səhhətinə birbaşa zərbə indirirsiniz. Elə zərbələr var ki, onu düzəltmək mümkün olur. Ona görə də əziz pasiyentlərimiz, siz mütləq şəkildə bu prosedurları seçəndə mərkəz şəklində profesional formalaşmış bir mərkəz seçməlisiniz və bunu birbaş, bir zat kim edir sizə, hansı həkim edir, o hansı təcrübəyə malikdir və hansı yolu keçibdir. Bax, buna fikir verməz. Ona görə də bizdə bir mərkəz var. Hansı var? Mən doktor İlana Quliyeva, klinikoloji istedik mərkəzi. Eşitdiniz. Mən də məsləhət gördüm, gəlsin bütün xanımlar. Eşitdiniz.